çox düz eləyirlər. Cəmaat batır da. Biri çalışır, bir maşın alır, onu da sürə bilmir. Ailəsini ora-bura apara bilmir. Burdan Qəbələyə getmək, istirahət edib qayıtmaq, xaricdə dincəlmək ondan ucuz çıxır qızım. Avropada yaşayan azərbaycanlılar Azərbaycanda benzinin qiymətinin qalxması ilə bağlı aksiya keçirirlər. Görə Bakı sakinləri necə düşünür? Bu aksiyaya dəstək verirlərmi? Allah, Avropada yaşamıram, dəqiq deyə bilmərəm. Hər halda nəsə bilirlər, eləyirlər də. Bəs sizcə Azərbaycanda benzinin qiymətinin artması ilə bağlı insanlar nə üçün aksiya etmirlər, tələb etmirlər haqlarını? Onu da dəqiq deyə bilmərəm. Vallahi qəfil sual oldu. Heç bir münasibət götürmərəm, çünki bu barədə heç mənim anlayışım yoxdur, nəyə görə? Böbələ əsas olmalıdır da. Benzin qiymətindən qalxmasına görə aksiya edirlər Avropadakı azərbaycanlılar. Azərbaycanda qalxan benzin qiymətinə. Niyə? Azərbaycanlılar burada yaşayanlar niyə eləmir ki, onlar eləsin? Abə, ikinci sualım da budur. Bəs nə üçün Azərbaycanda yaşayan insanlar bu tələbi irəli sürür? O nəsə düzgün deyil. Lazım olsa biz özümüz də burada eləyirik. Ona qüvvəmiz də var, savadımız da var. Müxtəlif dillərdə biz onlardan yaxşı bilirik. Əgər xaricə istəyirlərsə, xaricə böyle nəsə bizim mənfi münasibət bəzləsə, bu da düzgün metoddur. Çox düz eləyirlər. Cəmaat batır da. Biri çalışır, bir maşın alır, onu da sürə bilmir. Ailəsini ora-bura apara bilmir. Burdan Qəbələyə getmək, istirahət edib qayıtmaq, xaricdə dincəlmək ondan ucuz çıxır qızım. Mən nə deyim, düzünü deməliyəm də. Qoca kişiyəm. Yox, təbii ki, bəli. Bəs siz necə düşünürsünüz? Azərbaycanda yaşayan azərbaycanlılar nə üçün bu tələbi irəli sürmür, aksiya etmirlər benzinin qiymətinin qalxması ilə bağlı? Avropada yaşayanlar edir ancaq bunu. Çünki hamısını salacaqlar içəri. Dədəsin, babasın, nəslini salacaqlar ki, sən süd gölündə üzürsən. Mən pensiya alıram. Pensiya içməyəm, çay pulumu görmür. Mən durum deyim yalandan ki, 2000 manat pul alıram. Yoxdur axı. İçməyəm, çay pulumu görmür. Sonra sualınız var, deyin, döşün gəlsin. Gəlib burada eləsə daha yaxşı olar. Bəs sizcə buradakı Azərbaycanlılar, yəni burada yaşayan vətəndaşlarımız nə üçün bu aksiyanı etmirlər ölkəmizdə? Eləmirlər də, yəqin ki, qorxurlar. Heç nə deyə bilmərəm. Bilmirəm də, yəni mən deyə bilmərəm. Azərbaycanda bəs benzinin qalxmasına bağlı azərbaycanlılar nə üçün öz haqlarını tələb edib aksiya etmirlər? Deyə bilmərəm, bilmirəm. Azərbaycanda siz harada yaşayırsınız? Mən Azərbaycanda yaşayıram. Bəs niyə deyə bilmirsiniz? Mən çoban işləyirəm, xanım. Harada işləyirsiniz çoban? Çoban işləyirəm, mən fermada yaşayıram, bilmirəm. Hansı rayonda? Göranboy rayonunda. Orada çoban işləyirsiniz də siz. Qoyunları yaylağa buraxırlar mı? Yəni problem yaşamırsınız yox, ki? Yox, mənim xırda öz heyvanlarımdır. 5 dənə heyvandır, onu otarım özümüzün arandazı. Dağa getmək. Mənə çox yaxşı. Ona görə ki, benzin nə qədər qalxan qədəri tələbat da çoxalır. İnsanlar da məcbur olur ki, bahalaşdırsın marşrutları. Pullar da kasıblar. Pul da biri işləyir, biri işləmir. Ona görə də məcburlar aksiyaya qaldırmaq. Xeyirli şeydir. Bəs benzinin qalxması kimi insanlarımız nə üçün qalxmır Azərbaycanda? Yəni Avropada bunu edirlər. Bəs Azərbaycanda nə üçün tələb etmirlər, aksiya etmirlər benzinin qalxması ilə bağlı? Azərbaycanda qalxmırlar ki, nəsə yuxarılara ziyan olar. Necə ziyan olar? Belə də, nəsə Azərbaycan başqa ölkələri qabağında gözdən düşər. Mənim nəsibim budur ki, çörə qazanırıq biz, benzin çatdıra bilmirik. Məsələn, bu probka. Necə olmasa bu olmalı, 30 qəpiyi, yəni 10 qəpiyi, nə qədər ucuz olsa, sənə gəlir, deyəsən, mənə apararam, məsələn, 5 maç döyün, 3 maç apararam səni. Nə qədər benzin aşağı olsa, bir o qədər şoförlər çörək qazana bilərlər. Bəs Azərbaycanda yaşayan azərbaycanlılar niyə tələb etmirlər benzinin qiyməti aşağı düşdü? Azərbaycanda ona görə ki, pullar çoxdur, oraya ehtiyacı yoxdur onlara. Mənim ehtiyacım var. Amma kasıb təbəqədə yetərincə çoxdur, yəni tələb edə bilər, ayağa qalxa bilər, aksiya edə bilər ki, benzinin qiyməti düşdü. Qalxanda da dubinka vurur təpəsinə deyir ki, niyə qalxırsın? Onu nə deyə bilərəm? Amma 30 ildən yuxarı şoförəm mən.
Gündəlik bağa nə qədər xərciniz olur? Yəni nə qədər qazancınız olur? Vallahi sən nə gizlədim məsələn, nə 15 manat, 20 manat, bax belə. Sərnə. Hə, lap olsa 30 manat olur. Onun 10 manatı şey benzinə gedir, 11 manat benzinə gedir. 3-4 manat da siqaraya, miqaraya, nə bilim, dönərdən, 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 30 manat, 15 manat gedəndən sonra nə olacaq bu? Mən budur. Yaxşı. Amma bizdə qiymətlərdən xəbərim yoxdur açığı, mən o işlərlə maraqlanmıram. Bizdə də qalxırsa... Onda... Bizdə qalxdığı üçün orada aks edirlər, Azərbaycanlılar, Avropa bizdə, seçək. Ondan xəbərim yox idi açığı. Aks edirlər, yəni buna münasibətiniz necədir deyirəm? Lap yaxşı, lap yaxşı. Bəs buradakı vətəndaşlarımız nə üçün aks etmirlər, qoşulmurlar? İndi ola bilsin, nədənsə qorxurlar, çəkinirlər. Məsələn, nədən? Hökumətdən. Niyə? Çünki qorxurlar bir söz demək olsa tutub aparırlar, içəri salırlar. Başqa burada nə tərəf olacaq ki? Bura Azərbaycandır.